Xanım Paşayeva, Sumqayıt şəhərində doğulmuşam. Hal-hazırda Sumqayıt şəhərində yaşayıram. Azərbaycan Respublikasının Prezidenti Yanda Dövlət İdarəsi Akademiyasında kompüter elmləri ixtisasında təhsil alıram. Bizə kompüter alanda bacım istifadə eləməyə başlamışdı. Valideynlərim onu müəllim yanına qoyduğu zaman məndə də bu istiqamətdə həvəs yarandı və hər cürün sonu bacımın öyrəndiklərini özüm də tətbiq etməyə başladım. Mən akademiyaya qəbul olduğum vaxtı informasiya texnologiya akademiyası mənim bir müəllimim vardı və qrupda əsasən 6 oğlan və 1 qız mən idim. Və həmin müəllimim mənə bildirdi ki, qızlar bu istiqamətə heç vaxt irəliləyə bilməz. Bu məni bir qədər daha çox motivasiya edici bu sahənin üstündə dayandım və bir gün müəllimə sübut etdim ki, mən təbii ki, bu istiqamətdə də irəliləyə bilərəm və qızlar üçün bu istiqamətdə heç bir limit yoxdur. Bəli, xaricdə təhsil almaq niyyətim var və bu mənim təbii ki, doktorantlıq dərəcəmi almaq üçün əhəmiyyətlidir ki, artıq xarici təcrübəni bölüşmüş olacağam və beynəlxalq bir təcrübə qazanacağam. Müəyyən bir yol planı çizmişəm ki, bu yol planı sonunda gələcəkdə öz şirkətimi qurum və bu istiqamətdə ölkəmizdə ən gözəl IT şirkətlərindən birinə sahib olum və ölkəmizə bu istiqamətdə xidmət edim. Azərbaycanda 22 yaşlı gənc olmaq nisbətən artıq ailədən uzaqlaşa bir qədər müstəqil olmaq deməkdir və bu da insanın özünə və gələcək həyatının qurmasına daha çox müsbət təsir edir. Mən hər dəfə bu binalara baxanda bu şirkətlərin arasında gələcəkdə öz IT şirkətimi də görürəm. Avropa dəyərləri mənim üçün üstün bir anlayışdır. Nəyə görə? Orada müxtəlif millətlərin nümayəndələri birlikdə yaşayırlar, sağlam bir mühit var, hər bir kəs inkişafa doğru, gələcəyə doğru bir yol seçir özünə və həmin bu istiqamətdə insanlar bir-birlərinə mane olmadan öz həyatlarını qururlar.